Türkiye Parlamentinin spikeri Mustafa Şentop bildirib ki, ölkənin ali qanunverici orqanı olan Türkiye Böyük Millət Məclisi Dağlıq Qarabağ münaqişəsi fonunda Azərbaycana Türkiye hərbiçilərinin göndərilməsi məsələsinə baxa bilər. Lakin hələlik buna ehtiyac yoxdur. Bu barədə Türk mediası xəbər verir. Şentop deyib ki, münaqişəyə digər dövlətlərin müdaxiləsi halında Türkiye Dağlıq Qarabağa qoşun yeriləcək. Azərbaycan silahlı qüvvələri son bir neçə gün ərzində bütün dünyaya göstərdi ki, onlar tək başına qələbə qazanmağa qadirdilər. İşğal edilmiş ərazilərin azad edilməsində qətiyyət və inad nümayiş etdirirlər. Bu səbəbdən belə bir təklifin Türkiye ordusunun münaqişə bölgəsində istifadəsinə dair üçüncü tərəflərin Birləşmiş Millətlər Təşkilatının qətnamələrinə məhəl qoymadan bu münaqişəyə qarşına qədər lazım olacağını düşünmürəm, deyə Şentop qeyd edib. Türkiye parlamentinin spikerinin ordunun lazım gələrsə Azərbaycana göndərəcəyik bəyanatı Rusiyaya bir ismarıcdır. Ankara bu açıqlama ilə açıq-aşkar bildirdi ki, əgər müharibəyə hər hansı üçüncü qüvvə müdaxilə edərsə, Türkiye ordusu da regiona müdaxilə edəcək.